Ukrayna ordusu Rusların Kiyevə irəliləməsinin qarşısını almaq üçün qədim müdafiə üsulu olan hidravlik müharibəyə əl atıb. Qazetas xəbər verir ki, bu barədə Washington Post qəzeti məlumat yayıb. Bildirilib ki, Ukrayna ordusu Rusların qarşısını almaq üçün geniş ərazini suya qərq edib. Peyk görüntülərinə əsasən bölgədə 22 fevral və 28 fevralda çəkilən görüntülər əsasında böyük bir fərq yaranıb. Qeyd edək ki, hidravlik müharibə tarixdə bir neçə ölkə tərəfindən istifadə edilib. İkinci Dünya Müharibəsində Finlandiya və İsveçrədə bu üsuldan istifadə edib.